Cəlabatda Azərbaycan Yazıçılar Birliyinin üzvü, prezident təqaüdçüsü müasir Azərbaycan nəsrinin tanınmış nümayəndələrindən olan Meyxuş Abdullanın yenicə nəşr olunmuş Qapısı Gecə Döyülən Qadın adlı kitabının təqdimatı keçirilib. Yazıçı Meyxuş Abdullanın çalışdığı kollektiv üzvlərinin, eləcə də bölgədə tanınmış şair və yazıçıların iştirak etdiyi tədbirdə yeni işıq üzü görmüş Qapısı Gecə Döyülən Qadın adlı kitabı haqqında və müəllif yaradıcılığı barədə ətraflı məlumat verildi. Müəllifin yaradıcılığından danışan qonaqlar bildirdilər ki, Meyxuş Abdullah yazdığı hər hansı kiçik hekayəsində belə dərin insan psixologiyasını xarakterizə edən, öz yazıçı təfəkkürü ilə yanaşan və həmin hadisələri yazıçı həssaslığı ilə qələmə almağı bacaran bir nasirdir. O hadisələr ki, yazıçı onu öz qəlbinin süzgəcindən keçirərək oxucusuna təqdim edir. Mən çox şadam ki, Cənub bölgəsinin Cəlilabad rayonunda ən gözəl yazarlarından biri olan Meyxuş müəllimin demək kitabının təqdimatında mən də iştirak elədim. Əslində bu günləri mən elə Meyxuş müəllimi qiyabıdan da tanısam, onun görüşünə gətirən Meyxuş müəllim olan, onun yaradıcılığına olan böyük sevgim. Mən Meyxuş müəllimə yaradıcılığında uğurlar arzu edirəm. Meyxuş müəllim insan psixologiyasını, insan hisslərinin mahir bilicisi olduğuna görə çox gözəl ifadələrlə bu kitabı ərsəyə gətirmişdir. Mən inanıram ki, Azərbaycan ədəbiyyatına bugünkü gündə nümunə ola biləcək bir kitabdır. Müəllif bu kitabındakı əsərlərinin o biri əsərlər kimi ədəbiyyatımız üçün dəyərli bir töhfə olacağına əmindir. Bu kitabda həyatda baş verən hadisələr, bizi narahat edən məsələlər, Qarabağ məsələsi, ailə məişət mövzusunda olan yazılar yer alıb. Daha konkret desək, 31 hekayə və bir romanın bu kitabda çap olunub. İlk çıxışına, ilk bir həftə çıxmana baxmayaraq hiss edirəm ki, oxucular arasında müəyyən qədər sevilir. Cənub bölgəsində 38 ildir dövrü mətbuatda şeirləri, publisistik məqalələri, hekayə, povest və romanları ilə çıxış edən Meyxuş Abdullahın oxucuları yeni təqdim etdiyi Qapısı Gecə Döyülən Qadın hekayələr toplusu sayca 7-ci kitabıdır. Eyüb Məmmədov, Samir Qurbanov, Zahid Aydınoğlu, Cəlilabad.